Salam, mən Gülşən Əşrəfbəyli. Sizə bugün alma dilində perfekt zaman forması necə düzəlir izah edəcəm. Perfekt zaman forması alman dilində gündəlik istifadə olunan zaman formasıdır ki, bu formada yaranır. Yəni, həm indiki bitmiş, həm keçmiş zaman kimi hesab olunur. Məsələn, perfekt zaman formasını biz feilləri keçirək, necə bir strukturuna keçiririk. İlk öncə, indiki zamanda bütün feilləri, istər düzgün təsrif olunan, istər düzgün təsrif olunmayan modal feillər və ya bütün feilləri biz indiki zamanda üçüncü şəxsin təkinində dəyişdikdən sonra perfekt zaman formasına necə keçəcəyini biz izah edirik. Məsələn, hansısa bir zəif fiil götürək, arbeiten və lesen. Yəni bunlar lesen qüvvətlidir, arbeiten zəif fiildir. Məsələn, biz bunu üçüncü şəxsin təkinində dəyişsək, arbeitet bunu isə list kimi dəyişsək, bizdə perfekt zaman formasının strukturu belədir. Sein və haben feilinin köməyi ilə əsas feilin partisinin iki forması da, yəni qarşısında feillərin G prefiksi olmağına düzəlir. Biz gördüyümüz kimi burada feil dəyişmədi, burada isə dəyişdi. Əgər keçmiş indiki zamanda üçüncü şəxsin təkində feil dəyişməzsə, hat üçüncü şəxsin təkinin qarşısına G, A, B, T deyə yazırıq. Əgər dəyişərsə, yaxat G, lezer, məsələri qarşısına yazıq. Hə, burada bir sual mənə gəldi. Niyə görə həm arbeiten və lezerdə biz haben köməkçi feilini istifadə edirik? İlk öncə, habenlə istifadə olunan feillər hansılardır? Təhsil halı tələb edən bütün feillər hər zaman habenlə istifadə olunur. Qaydış feillər habenlə, modal feillər habenlə və yəni, bu bütün feillərimiz hamısı habenlə. Zayn isə hərəkətdə olan, yəni gediş və gəlişlə bağlı olan bütün feillər hamısı zaynlə istifadə olunur. Və bildiyimiz kimi, lezer və arbeiten feili təhsil edir olduq üçün biz onu avtomatik olaraq keçmiş zamanda habenlə işləndiririk. Biz bu arbeiten, istər gelesen olsun, biz sadəcə bunu struktur olaraq saxlayırıq, habeni şəxsə görə dəyişirik. Məsələn, burada ich habe gearbeitet ola bilər, du hast gearbeitet ola bilər. Məsələn, sein ilə bağlı bir feil götürək. Məsələn, komme. Kommt. Əslində, biz deyirik ki, əgər sonu T ilə bitsə feillər, biz onu avtomatik olaraq üçün şəxsin təkinin qarşısına qoyuruq. Amma istisnalar var. Məsələn, bu zayənlə istifadə olunduğu üçün, yəni gedişlə, gəlişlə bağlı olduğu üçün er ist gekommen. Bu, artıq istisna feillərdən sayılır. Er ist gekommen. O, getmişdir. Belə. Daha sonra biz ayrılan üç şəkilli feillərdən, məsələn, einkaufen feilini götürsək, bazarlığa etmək deməkdir. Biz bunu indiki zamanda kauft ein yazsaq, hat ein gekauft. Yəni, biz G prefiksini ayrılan ön şəkilçi ilə feilin ortasına salan düzəlirik. Yəni, o bazarlığa etmişdir. Və sonu i-ənlə bitən feillərimiz var ki, onlar G prefiksini qəbul etmirlər. Məsələn, deyək ki, interessieren, yəni maraqlanmaq feili interessiert. Bu, həm də təsirli feil olduğu üçün keçmiş zamanda hat interessiert kimi yazırıq. Gördünüz ki, G prefiksi qəbul etdik. Daha sonra biz ayrılmayan ön şəkillərimizdə bizdən G prefiksi qəbul etmir. Məsələn, erklärungsfähig.
fəli izah etmək, erklärt. Elə keçmiş zamanda da erhat, erklärt kimi yazılır və ya deyilir. Yəni biz ayrılmayan öncəkislərdə G-prefiksini əlavə bilmirik. Dediyimiz kimi, təsirli fəllər, modal fəllər, qaydırış fəllər. Bunlar haberindən istifadə olunur. Zayn, yəni gedişlə, gəlişlə bağlı olan bütün fəllər zayinlə istifadə olunur. Daha sonra təsirli fəllər isə haberindən istifadə olunur. Belə, yəni keçmiş zamanla keçərkən ilk öncə biz fəil üçün şəxsin təkində ilk zamanda dəyişirik. Əgər dəyişən olarsa, biz onu üçün şəxsin təkinin qarşısına G-prefiksi qoyuruq. Əgər dəyişməyən olmazsa, məsələrin qarşısına ayrılan önşəkilçilər G-prefiksi fəilindən ayrılan önşəkilçilərin ortasına daxil olur. Ayrılmayan önşəkilçilər G-prefiksini qəbul etmir və sonu irənin bütün fəillər G-prefiksi qəbul etmir. Alınan elində bu, indiki bitmiş və keçmiş zaman. Məsələn, hal-hazırda mən izah etdiyim üçün ich habe erklärt. Yəni, mən bitirdim. İzah etdim, bitirdim. Bu qədər.